Əfqanıstanın şimal-qərbində isə 6,4 bal gücündə zəlzələ qeydə alınıb. Bu barədə Avropa Aralıq Dənizi Seismoloji Mərkəzi məlumat yayıb. Zəlzələnin episentr əhalisi 272 min olan Herat şəhərindən 31 kilometr şimal-qərbdə yerləşib. Yeraltı təkanlarının ocağı 10 kilometr dərinlikdə olub. Bundan başqa mərkəz demək olar eyni bölgədə 5 magnitudalı aftershockun qeydə alındığını da açıqlayıb. Oktyabrın 7-sində Herat yaxınlığındakı 6,3 bal gücündə zəlzələ nəticəsində 2000-dən çox adam ölüb, 10 minlərlə insan evsiz qalıb.